Salam, bugün biz ikinci sınıf dərsliğimizdən riyaziyyatda səhifə 59-u yazacağıq. Əgər sizə ağlamaq səsləri gəlirsə, bağışlayın, o mənim kiçik bacımın səsidir. İndi gəlin bir yerdə mən məsələ 5-i oxuyam. Tutumu 3 litr olan bidona 6 dəfə su doldurub boş 20 litrlik qaba tökdülər. Qabın dolması üçün daha neçə litr su tökmək lazımdır? Mən burada şərt məsələsini hamısını yazmışam. Gəlin bir yerdə şərtini oxuyaq. Tutumu 3 litr olan bidona 6 dəfə su doldurdular. Gəlin bir yerdə bunu işləyək. 3 litr olan 6 dəfə. Dəfə deyəndə əlbəttə ki, vuracağıq, bölməyəcəyik. 3-ü bu niyə yazır? 3-ü vuracağıq 6-ya. O da bərabərdir 18-ə. 18-ə. Bu birinci həllimiz. İkinci həllimiz cavabı pozacağım. Cavabı pozum mən. İndi mən cavabı sildim. Gəlin yazaq. İndi burada 18. Burada indi deyir 20 litrlik qabı tökdülər. Yəni bu 6 dəfə. İndi burada 20-dən çıxacağıq 18-i. 20-dən çıx 18-i. Gəlin bir yerdə qaralamanında işləyək bunu. Mən burada çıxdım. Cavab eləyir 2. Burada mən də yazdım cavabı 2 litr. Gəlin burada bir yerdə litr yazaq. İndi biz burada cavab yazacağıq. Baxın bu tərəfdə burada. Və mən burada cavabı yazdım 2 litr. Və bu qədər. Gələn videolarda görüşənədək sağ olun.